Ermənistan Müdafiə Nazirliyi uğursuz təxribatını örtbasdır etmək məqsədi ilə yaydığı video materialda əks olunan görüntülərin, o cümlədən avtomobil texnikasının baş vermiş insidentlə heç bir əlaqəsi yoxdur. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi polkovnik Anar Eyvazov Ermənistan Müdafiə Nazirliyinin yaydığı video materiala münasibət bildirərkən deyib. Qeyd edilib ki, Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılan erməni diversant hərbi qulluqçularımızın köməyi ilə dərhal UAZ-39-0945 markalı avtomobil vasitəsilə yaxınlıqdakı hərbi tibb müəssisəsinə təxliyə edilib. Qarşı tərəf bu cür dezinformasiya xarakterli məlumat yaymaqla öz çirkin əməllərinə don geyindirməyə və bununla da ictimaiyyətdə yanlış fikir formalaşdırmağa çalışır, o vurğulayıb.